ABŞ Konqresinin Xarici İşlər Komitəsinə Azərbaycan rəsmilərinə qarşı ünvanlı sanksiyaların tətbiq olunmasını nəzərdə tutan qətnamə layihəsi təqdim olunub. Layihənin müəllifi respublikaçılardan və demokratlardan iki kongresmendir. Bunlar Christopher Smith və Jim McGovern-dir. Bildiyimiz kimi, son bir ay ərzində Azərbaycan məmurlarına qarşı sanksiya tətbiqi ilə bağlı məsələlər gündəmə gəlib. Kongresmenlərin bu sənədi isə ölkəmizdəki bütün siyasi məhbusları əhatə edərək konkret rəqəmdə açıqlanıb. Kongresmenlər Azərbaycan iqtidarından 158 siyasi məhbusu azad etməyə çağırıblar. Sənəddə deyilir, Azərbaycan hökuməti bütün siyasi məhbusları və vicdan məhbuslarını dərhal azad etməyə, onların sənədlərini bərpa etməyə, səfər qadağalarını götürməyə və siyasi fəaliyyətlə, müstəqil jurnalistika və digər fəaliyyət növləri ilə məşğul olan vətəndaşların təqibinə, qorxudulmasına və onlara qarşı amansız rəftara son qoyulmalıdır.